Bilirsinizmi, Yeni Azərbaycan Partiyası ilk dəfə idi ki, seçkilərdə iştirak etdiyi müddətdə ölkəmizdə mövcud olan 125 dairənin hər biri üzrə namizədlərini irəli sürmüşdü. Əvvəlki seçkilərdə bizdə belə təcrübə yox idi. Yəni, bəzi dairələrdə biz nüfuzlu bir tərəflərə güzəşdə gedirdik və s. Bu şəkildə baş tuturdu. Bu dəfə isə 125 dairə üzrə, hər bir dairə üzrə Yeni Azərbaycan Partiyasının namizədi vardı. Və mən düşünürəm ki, əldə edilən nəticə çox mühüm nəticədir. 68 ya bəlkə 69 olacaq, indi bu da dəqiqləşəcəkdir. Mənə elə gəlir ki, parlamentdə bu mütləq səs çoxluğudur. Bu, Yeni Azərbaycan Partiyasının qalibiyyətidir. Mən partiyamı təbrik edirəm. Özüm də təbrik edirəm. Bir düzəliş də edim ki, biz əslində deputatlar deyirik, seçki tam yekunlaşmayıb deyə tamaşaçılarımızda elə bir abhava yaranmasın ki, seçkidən öncə onları deputat olaraq elan etmişik. Bir daha deyək ki, əlbəttə ki, seçkinin tam nəticəsi açıqlanacaq, amma bəzi rəqəmlər elə yüksəkdir ki, dəyişmə ehtimalı da yoxdur. O səbəbdən də bilirik ki, o namizədlərin faizi kifayət qədər yüksəkdir, 60-70 faiz olanlar. Tamamilə mümkündür. Adətən, demokratik cəmiyyətdə demək, qanunların qəbulu zamanı iqtidar partiyasına bir mühüm demək, səs çoxluğu lazım olur ki, yəni o səs çoxluğu vasitəsilə seçki platforması zamanı qarşıya qoyduğu platformanın tələblərini qanun bilməzdə qəbul etdirə bilsin. Bunun üçün Azərbaycanda demək, sadə səs çoxluğuna görə 63 səs lazımdır. Hər hansı bir qanun layihəsinin keçirilməsi üçün bir partiya, əgər tutaq ki, digər bütün partiyalar müxalif olarlarsa, yalnız iqtidar partiyası hər hansı bir qanunda iştirak edərsə, bunda 50 plus bir səs lazımdır, 50 üstünə gələr bir səs lazımdır. Bu da Azərbaycan parlamenti 63-dür. Amma Yeni Azərbaycan partiyası 68 deputat qazanırsa, demək artıq bu parlament daxili... Sözdə Yeni Azərbaycan partiyasının olur bir növ. Bəli, sözdə, söz sahibi də Yeni Azərbaycan partiyası olur. Bu nəyə görə yararlıdır, yaxşıdır? Demokratiya fikirlər çoxluğu deməkdir, demokratiya siyasi pluralizm deməkdir, demokratiya eyni məsələ fərqli baxışlar sistemi deməkdir. Belən halda əgər belədirsə, belən halda tutaq ki, hakim partiyanın məqbul hesab etdiyi hər hansı bir qanun layihəsinin keçirilməsindən bağlı problemlər də yarada bilər. Ona görə bütün hallarda, bütün demokratik ölkələrdə yəni bu sadə səs çoxluğunu əldə edəcək qədər kreslo qazanan, yer qazanan, kürsü qazanan və yaxud koltuq qazanan, indi bilmirəm, hər şey ifadəni qoymaq olar, lazımdır ki, bu demək baş tutsun. Yəni, demokratiyanın o müsbət cəhətləri kimi, o mənfi cəhətlərdə mübahisələr yaradıb, hər hansı bir tormozlayıcı funksiya yerinə yetirməsin. Ona görə mən düşünürəm ki, bu Yeni Azərbaycan Partiyasının qələbəsidir və bunu nail edibdir. İkinci Vətəndaş Həmrəyliyi Partiyası keçən dəfə də 3 millət vəkilindən təmsil olunurdu. Bu dəfə də 3 millət vəkilindən təmsil olunur. Ədalət, Hüquq və Demokratiya Partiyası 2-ci millət vəkili qazana bildi. Digər bütün partiyalar hər biri bir qazana biliblər. Respublikaçı Alternativ Partiyası 1, Azərbaycan Milli İstiqlal Partiyası 1, Böyük Azərbaycan Partiyası 1, Azərbaycan Demokratik Marifçilik Partiyası 1, eləcə də Demokratik İslahatlar Partiyası 1, Böyük Quruluş Partiyası 1, Milli Cəbhə Partiyası, Ana Vətən Partiyası da hər biri müvafiq olaraq bir namizədlə irəlidədilər.